Чувств туда катится. Rusiyalı bloger Aleksey Navalnının azad olunması tələbi ilə Rusiyanın müxtəlif regionlarında aksiyalar keçirilir. Aksiyalarda Navalnaya azadlıq, Putin get və hakimiyyət əleyhinə digər şüarlar səsləndirilir. Hüquq mühafizə orqanlarının razılaşdırılmamış etiraz aksiyalarına qatılanlara qarşı ciddi xəbərdarlıq etməsinə baxmayaraq, aksiyalara xeyli sayıdə insan qatılıb, nəticədə polis tərəfindən bir çox aksiya iştirakçısı saxlanılıb. Saxlanılanlar arasında Aleksey Navalnının həyat yoldaşı Yulia Navalnaya tərəfdarları, müxalif yönlü media nümayəndələri də var. İndiyə kimi etiraz aksiyalarında 1300-dən çox insanın saxlanıldığı bildirilir. Politolog Nəzəkət Məmmədova Rusiyada baş verən hadisələrlə bağlı fikirlərini kanal 10-sə bölüşüb. Mən düşünürəm ki, bu aksiyalar dünyada son dövrlərdə bəzi böyük ölkələrdə hakimiyyət uğrunda gələn tərkib hissəsidir, Rusiyadakı təzahürüdür. Və biz görürük ki, dünyanın böyük ölkələrində, o cümlədən Amerika Birləşmiş Ştatlarında, Almanyada və eləcə də Rusiyada hakimiyyət uğrunda mübarizə şiddətlənibdir. Və təbii ki, qlobal güclər, hansı ki bu böyük dövlətləri dünya siyasətində aparıcı rol oynayan bu böyük dövlətlərin rəhbərliyinə öz adamlarını gətirmək istəyirlər. Necə ki, bunu Amerikada bacardılar, Trump'ın yerinə Biden'ı gətirdilər və nəticədə Birləşmiş Ştatların növbəti prezidenti bildiyimiz kimi, yəni Biden seçildi və Trump bütün etirazlarına, bütün cəhdlərinə rəğmən artıq ikinci müddətə Birləşmiş Ştatların prezidenti olmaq şansını itirdi. Eləcə də indi Rusiyada və Almanyada, eləcə də Avropanın bəzi ölkələrində yenə də hakimiyyət müharibələri qızışır. Düşünürəm ki, bu, yenə deyirəm, dünya siyasətində aparıcı rol oynayan, söz sahibi olan globalistlər, globalistlərin bir planıdır, onun bir tərkib hissəsidir. Yəni o baxımdan ki, Amerika'da bunlar post pandemiya dövründə necə ki hakimiyyət dəyişikliyinə nail oldular. Eləcə də Rusiyada, Almanya'da da başqa ölkədə buna nail olmaq istəyirlər. Yəni pandemiya dövrü bir həm də yeni dünya düzənini, yeni dünya nizamının formalaşması üçün bir əsas oldu. Və qlobal güclər böyük dövlətlərin başına öz adamlarını gətirmək istəyirlər. Bununla dünya düzənini yeniləmək, dünya siyasətini istədikləri kimi öz istədikləri axara yönəldirmək istəyirlər. Düşünürəm ki, Navalnada həm də bu proyektin bir hissəsidir. Onun Rusiya qolunun nümayəndəsidir, namizədidir. Məsələn, qəribə olan odur ki, hazır ki, Almanya hakimiyyəti ilə Putin ilə Merkel arasında çox yaxşı münasibətlər var. Lakin bu münasibətlərin münasibətlər ola bilər ki, Merkelin hakimiyyətdən getməsi ilə dəyişə bilər. Almanya'da, çünki bir üçün Avani Almanya'da müalicə olundu. Almanya'da yeni qüvvələr hakimiyyətə gələ bilər, hansı ki Rusiya ilə və Putin ilə kəskin münasibətlərin tərəfdarıdır. Bildiyimiz kimi Rusiya ilə Almanya arasında Şimal Axını 2 layihəsi elə bu, bütün bu proseslərin səbəblərindən biri həmin layihədir ki, Rusiya qazının Avropaya, Baltik dənizindən çəkilməsi layihəsidir. Düşünürəm ki,
globalist güclər, globalistlər bax, bu layihəyə mani olmaq istəyirlər. Yəni, Rusiyanın, Avropanın enerji təminatında əsas söz sahibi olmasının qarşısını almaq üçün Navalny proyektini ortaya atıblar, Rusiyanın başına yeni bir şəxsin gəlməsini istəyirlər, Putin hakimiyyətdən getməsini istəyirlər. Ola bilər ki, o həmin güvələrin Navalny ilə bir pərdəfası razılaşması da olsun ki, yəni, o hakimiyyətə gələrsə, həmin bu layihələri dayandırsın. Və digər tərəfdən də Merkeli hakimiyyətdən uzaqlaşdırmaq istəyirlər. Onun yerinə Amerika ilə NATO ilə münasibətlərin tərəfdarı olan digər bir lider gətirmək istəyirlər ki, Almanya ilə Rusiya ilə münasibətlərdən uzaqlaşdır. Yəni, bu ölkələrin adını ona görə qeyd edirəm ki, Almanya'dır, Amerika Birləşmiş Ştatlarıdır və Rusiya dünya siyasətində xarici ölkələrdir və burada gedən proseslər dünyanın bütün ölkələrinə, o cümlədən bizim kimi ölkələrə birbaşa təsir edir. Yəni, o baxımdan Navalny məsələsi və Putinə qarşı indiki dövrdə bu mübarizənin şiddətlənməsi və bunun Amerikadakı prezident seçkiləri ilə eyni vaxtda təsadüf etməsi onu göstərir ki, qlobalik güclə dünya ölkələrinin, xüsusilə də aparıcı iki böyük ölkənin, Rusiya və Amerikanın başında öz adamlarını gətirmək istəyirlər. Bunlardan biri Biden idi ki, artıq Amerikada buna nail oldular. Növbəti mərhələdə isə, növbəti plan isə Navalnyın hakimiyyətə gətirilməsi ola bilər ki, bunun da nəticəsində, yəni ki, onlar Rusiyanı indiki siyasətindən, Putinin yürütdüyü siyasətdən əl çəkib, onların istədiyi bir siyasi yönə istəyirlər ki, deməli, istiqamətləndirsinlər. Bax, bunun mümkündür. Bunun Azərbaycanla əlaqələri barədə onu demək olar ki, Azərbaycana və bütün post-sovet ölkələrinə, əgər Navalny hakimiyyətə gələrsə, hərçəndə mən buna inanmıram, yəni Amerikadakı demokratik seçkilər və seçki prosesinin mürəkkəb olması o güclərə, globalistlərə imkan verdi ki, onlar Amerikada bu istədiklərinə ayı olsunlar. Amma Rusiyada bilirik ki, seçkilər tamam başqa cür keçirilir, həm də yaxınlarda heç prezident seçkiləri gözlənilmir. Putin konstitusiya dəyişikliyi 2036-cı ilə qədər öz hakimiyyətini, deməli, təminatını alıbdır, hakimiyyətdə olmaq təminatı, konstitusiya yoluna, qanunu yoluna. Ona görə də bu daha inanılmazdır, yəni ağlabatan bir plan deyil ki, uzaqlaşdırsınlar. Sadəcə ola bilər ki, hətta heç indiki Navalny hakimiyyətə gətirmək mümkün olmasa da, heç olmasa Putinə bu yoluna təhdid edirlər. Yəni, bu da mümkündür ki, Putini bu yoluna bir çox layihələrdə əl çəkməyə məcbur eləmək istəyirlər. Bu da mümkündür. Amma bunun Azərbaycana təsiri, bu da yenə onun asılı olacaq ki, Navalny hakimiyyətə gələrsə, yenə deyirəm, hər kəndə mən buna inanmıram, Putin özü ölkəni çox güclü bir şəkildə idarə edir, onun güclü komandası var. Amma buna nail olmazsa, təbii ki, Navalny öz başına qərar qəbul eləmir. Onu hakimiyyətə gətirən qüvvələr, ona hansı təlimatı verəcəklərsə, hansı istiqamətdə fəaliyyət göstərməyə, onun qarşısına məqsəd qoyacaqlarsa, bu sovet ölkələrinə, o cümlədən Azərbaycana münasibətdə. Təbii ki, o da o siyasətə keçirəcək. Amma onun qəlbin adamı olmağını, yəni bəzi güclərin dəstəklə hakimiyyətə gəlməsi, yəqin ki, o da Rusiyanın indiki siyasətindən daha fərqli bir siyasət ola bilər. Bəlkə Rus qoşunları Azərbaycanı təhkid edə bilər vaxtından əvvəl və Qarabağ məsələsinə və digər məsələlərə münasibətdə o fərqli bir Putindən daha fərqli əlbəttə ki, siyasət yerdə bilər. Bu da mümkündür, yəni istisna olunmur.